Salam dəyərli YouTube izləyicilərimiz, mağazamıza çox möhtəşəm servislər gəldi. Mən onları bir-bir sizə təqdim edəcəm hamısını. Sona dək baxın, izləmədə qalın ki, möhtəşəm dəstlərlə siz də tanış olasınız. Həqiqətən çox möhtəşəm dəstlərdir. Qeyd edim, hər bir detal qalırdı, qabil ona tam yer alırdı. Çox keyfiyyətli modellərdə satılır. Mən sizə servislə tanış edim, hər bir detalını. Gözəlliyə baxın. Həqiqətən möhtəşəm gözəlliklərdir bunlar. Belə bir çox keyfiyyətli aşboş qabı qabyona yararlıdır. Belə bir qəşəng, çox möhtəşəm dolma boşqabı sizə təqdim edirəm. Və belə bir çox möhtəşəm mən sizə bunu desert boşqabı təqdim edirəm. Evet. Qeyd edim, boşqabımız tam orijinal, hamısı ayrı-ayrı belə qablaşmada gəlir. Bir-birinə toxunmur. Çox möhtəşəm belə desert boşqabı. Üçün bir yerdə mən sizə təqdim edim bunu. Həqiqətən gözəl işləmə, çox möhtəşəm boşqabdır. Qabyona yararlıdır. Ən əsas qızıl işləməsi getmir. Qabyonda tam rahat şəkildə istifadə edə bilirsiniz. Və qeyd edim, bunun aş boşqabı, maskuraları, böyük buludları, balaca buludları, hamısını sizə bir-bir təqdim edəcəm. İzləmədə qalın. Dəyərli izləyicilərimiz, belə bir gözəl bunun aş buludunu təqdim edirəm sizə. Çox gözəl, möhtəşəm aş bulududur. Qeyd edim, həm də bunun kabab boş buludları da var, maskuraları var, dərinləri var. Gümüşü mükəmməl işləməklə də hamısı çox super modeldir. Belə bir çox qəşəng kabab buludunu təqdim edirəm sizə. Həm kabab buludu, həm salat buludu kimi istifadə edə bilərsiniz. Kartoşka fri, hər bir şeyə yararlıdır. İşləmələri çox mükəmməl. Dəstin özünə aiddir. İzləyicilərimiz, 118 parçadan ibarət olan China ABD servisi sizə təqdim edirəm. Qeyd edim, bu servisimizdə bu gün gəldi mağazamıza. Çox möhtəşəm modeldir. İzləmədə qalın, zəhmət olmasa, sonda sizə təqdim edəcəm. Həqiqətən çox super modeldir. Yaxına çək. Belə bir gözəl super aşboş qabı var. Qeyd edim, işləmələr ələ toxunandır, qızıl işləməsi getmir. Qabyona yararlıdır. İzləmədə qalın, digər detalları da sizə təqdim edəcəm. Bu servisimizin çox möhtəşəm çaşkasıdır. Məbəkisini çıxardım, hamısı sizə bütün detallı şəkildə təqdim edəcəm. İzləmədə qalın. Qeyd edim, belə bir qəşəng salfet qapısı var. Belə bir gözəl duz qapısı, istiot qapısı var. Hamısının bütün detalları bir-bir sizə təqdim edəcəm. Servisimizdə sizə belə dolma boşqabını təqdim edirəm. Həqiqətən işləməyə fikir verin, dəyərli izləyicilər, çox möhtəşəm boşqablardır. Və bu da desert boşqabı, pendir üçün, sümük üçün istifadə edə bilərsiniz. Modelin adı nədir? Əyyum. Servisimizi mən sizə belə təqdim edim. Çox möhtəşəm servislər, həqiqətən dəyərli izləyicilər. Yaxın servisimizin belə möhtəşəm buludları var. Qeyd edim, 2 salat buludu, çox möhtəşəm buluddur. 2 kebab buludu, belə gözəl və 2 aş buludu var. Toplamda servisimizə 6 bulud daxildir. Belə bir gözəl dərin boşqabı var. Həqiqətən çox möhtəşəm boşqabdır. Belə bir möhtəşəm ortalıq üçün haşlama buğulama qapısı var. Böyüklüyünə baxın. Bu qeyd edim 2 ədəd daxildir. Ortalıq üçün haşlama buğulama qabıdır. Və digər detalları da sizə təqdim edəcəm. Servisimizin belə bir gözəl maskurası var. Qeyd edim, 12 nəfərlik China BD servisdir. 12 maskura, 12 çaşqa, 12 ləlbəki servisimizə daxildir. Biz mağazamıza gəlmiş yeni bir servisi sizə təqdim edirəm. Qeyd edim, servisimiz 37 parçadandır. Tək yemək dəstidir servisimizdə. Bir-bir mən sizə hamısını təqdim edəcəm. Belə bir möhtəşəm aş boşqabı var servisimizin. İşləməyə baxın. Həqiqətən çox möhtəşəm servisdir. Digər predmetlərdə mən hal-hazırda mən sizə təqdim edəcəm. İzləmədə qalın. Belə bir gözəl dəstimizin dolma boşqabı var. Qeyd edim, dəstimiz 37 parçadandır. 12 aş boşqabı, 12 kabab boşqabı, 12 desert boşqab, 2 aş bulud, 2 kabab bulud, 2 salat buludu, 2 duz qabı, 2 istiot qabı, xaşlama. Dəstimizi tam şəkildə mən sizə təqdim edəcəm. İzləmədə qalın, zəhmət olmasa çox möhtəşəm həqiqət. Bizim belə bir desert boşqabı da var. Onu mən sizə təqdim edim. İndi dəstimizi mən sizə üçlü şəkildə təqdim edirəm. İşləmələrə baxın, çox həqiqətən möhtəşəm servisdir, çox super servisdir. Əldə etməyə tələsin, qeyd edim, dəstimiz məhdud saylarda gəlib və dərin boşqabı da sizə təqdim edəcəm. Servisimizin belə bir möhtəşəm dərin boşqabı var. Onu da sizə təqdim edim. Qeyd edim, servisimiz 37 parçadandır. Yemək dəstidir, 37 parça yemək dəsti. Qabyona yararlıdır, əl işləməsidir, əl işləməli ələ toxunandır. Gümüş işləmələr qabyonda gedir və zəmanətə verilir bu servisimiz 2 il ərzində. Nəsə olsa mal bizimdir. Yeni modellərimizi mən hal-hazırda vitrinə vurdum. Baxın, dəstin möhtəşəmliyinə baxın. Həqiqətən çox möhtəşəm dəsti, işləmələr. Dəstimizin belə bir modeli bayaq sizə təqdim etmişdim. İndi hal-hazırda vitrinə vurduq. 12 dəfəlik çayna birini servisdir. Çaşkası da var dəstimizin, belə möhtəşəm çaşkası da var. Bu dəstə sizə təqdim edirəm. Qeyd edim, bu da xüsusi bir işləmələrə malik İtaliya markası. Arxasını çək. Bir nömrə farfordur. Təmiz İtalyan malıdır. Bu da 12 dəfəlik çay nabidi servisdir. Dəstimizin belə bir möhtəşəm çaşka nəlbəkisi də var. Hər bir detalı var. 12 dəfəlik çay nabidi servisdir. Belə bir möhtəşəm dərin boşqabı var. Maskurası da var həmçinin. Hər bir detalı var da, yəni 12 dəfəlik çay nabidi servisdə möhtəşəm bir belə model. Yemək və 12 dəfəlik yemək və çay dəsti bu da həmçinin. Bütün dəstlərimiz yeni gəldi, bu gün gəldi. Qabyona tam yararlıdır. Qızıl işləməsi, gümüş işləməsi heç bir getmir. Tam tamına qaranti ilə veririk. Yaxınlaşın mağazamıza, həmçinin TikTok, Instagram və YouTube hesablarımızdan sifariş edə bilərsiniz, maraqlana bilərsiniz. Qeyd edim, ölkə daxili və Bakı şəhər daxili çatdırmamız mövcuddur. İzləyicilərimiz hər gün mağazamıza yeni modellər gəlir. YouTube hesabımıza abunə olmağı unutmayın, like etməyi unutmayın, paylaşmağı unutmayın və ünvanımız Səliyə Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 14, mağaza 44, 46, 48 Zərif Cehiz mağazamızda hamınızı gözləyirik.